Əlilliyi olan şəxs müxtəlif maneələrlə qarşılaşdığı zaman digər şəxslərlə bərabər səviyyədə cəmiyyət həyatında tam və səmərəli iştirakına mane olan sabit fiziki, psixi və əqli və ya hissiyyat pozuntuları olan şəxs, o cümlədən sağlamlıq imkanlar məhdud 18 yaşına dək uşaqdır. Şəxsin əlilliyinin səbəbi, dərəcəsi və müddəti Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən onun əlilliyin qiymətləndirilməsi keçirildikdən sonra qəbul edilmiş qərar əsasında müəyyən edilir. 50 və ya 18 yaşına dək uşaqların sağlamlıq imkanları məhdudluğu barədə qərarı klinik, psixoloji, sosial məişət, peşə amillərinin və şəxsin reabilitasiya potensialının kompleks halda qiymətləndirilməsinə əsaslanır. Bu zaman xəstəliyin xarakteri, funksiyaların pozulma dərəcəsi, müalicənin və reabilitasiya tədbirlərinin səmərəliliyi, orqanizmin kompensator mexanizmlərinin vəziyyəti, klinik və əmək proqnozları, sosial uyğunlaşma imkanları, sosial yardıma və müdafiəyə ehtiyac olması, əmək şəraiti, işçinin mahiyyəti, peşə hazırlığı və yaşı nəzərə alınır. Tibbi sosial ekspert komissiyaları tərəfindən 1-ci, 2-ci və 3-cü dərəcəlilik və 18 yaşına dək uşaqlara münasibətdə sağlamlıq imkanlarının məhdudluğu müəyyən olunur. 1-ci dərəcəlilik Xəstəlik, travma və ya adından gəlmə qüsurları nəticəsində orqanizmin həyat fəaliyyətinin elə kəskin məhdudlaşması hallarında təyin edilir ki, həmin xəstənin kənar şəxsin yardım və ya qulluğuna daimi ehtiyac olsun. Qüsurların və ya funksiya pozuntularının xüsusilə vasitələrlə kompensasiya olunduğu hallarda əlil şəxs xüsusi əmək şəraiti yaradılmış istehsalatda yaxud evdə müxtəlif növ işlərdə işləyə bilər. 2-ci dərəcəlilik Xəstəlik, travma və ya anadan gəlmə qüsurlar nəticəsində orqanizmin həyat fəaliyyətinin elə kəskin məhdudlaşması və ya əmək fəaliyyətinin mümkün olmaması hallarında təyin edilir ki, həmin xəstənin kənar şəxsin yardım və ya qulluğuna ehtiyacı olmasın. 3-cü dərəcəlilik Xəstəlik, travma və ya anadan gəlmə qüsurlar nəticəsində orqanizmin həyat fəaliyyətinin məhdudlaşması hallarında təyin edilir. Əmək fəaliyyətinin məhdudlaşması məhumunda görüləcək işin həcmi ilə bərabər ixtisasın enməsi, anatomik qüsur nəticəsində professional əməyin çətinləşməsi də nəzərə tutulur. 1-ci dərəcə əlillik və tibbi göstəriş olan xüsusi hallarda 2-ci və 3-cü dərəcə əlillik müddətsiz müəyyən edilir. 2-ci və 3-cü dərəcə əlillik 5 il müddətinə müəyyən edilir. 2-ci dərəcə əlillik fasiləsiz olaraq 10 il, 3-cü dərəcə əlillik isə fasiləsiz olaraq 15 il təyin olunduğu halda əlillik müddətsiz müəyyən edilir.